Dəm qazı kabusu baş qaldırdı, 33 yaşlı kişi boğularaq öldü. Şabrandakı gəncin mübahisəsi qanla bitdi. Vazın traktorla toquşması sürücünü canından elədi. Salam, hər vaxtınız xeyirli olsun. Adisiyevi Salə Cəmalın təqdimatında baxırsınız. Anonsdan da gördüyünüz kimi bu saata olan ən isti xəbərlərlə, ən son hadisələrlə qarşınızdayıq. İndi bir-bir diqqətinizə çatdıracağım. Quba rayon sakin evində dəm qazından boğulub. Hadisə şəhərin Ərdəbil küçəsi ev 106 ünvanında baş verib. 33 yaşlı Etibar Əliyev yaşadığı evin vanna otağında çimərkən hamama qaz dolması nəticəsində zəhərlənərək ölüb. Faktla bağlı Quba rayon prokurorluğunda cinayət məcəlləsinin 314.2-ci səhlənkarlıq ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanılıb. Araşdırmalar isə davam etdirilir. Şabran rayonunda isə bıçaqlanma olub. 26 yaşlı İlkin Novruzovla 22 yaşlı Elməddin Əmiraslanov arasında mübahisə yaranıb. Nəticədə Novruzov Əmiraslanovun qarın boşluğuna bir neçə dəfə bıçaq zərbəsi endirib. Yaralı Şabran rayon mərkəzi xəstəxanasının cərrahiyyə şöbəsinə yerləşdirilərək əməliyyat olunub. Ona qarının deşilmiş, kəsilmiş yarası, daxili qanaxma diaqnozu qoyulub. Hazırda müalicəsi reanimasiya şöbəsində davam etdirilir. Vəziyyəti isə orta ağırdır. Faktla bağlı Şabran rayon polis şöbəsində araşdırma aparılır. Paytaxtda narkotiklə saxlanılan şəxs özünə xəsarət yetirib. Hadisə Nərimanov rayonu Yusif Vəzir Çəmən zəminlik küçəsində qeydə alınıb. 38 yaşlı Samur Əhmədov polis tərəfindən narkotik maddələrin qanunsuz dövriyyəsində şübhəli bilinərək saxlanılan zaman təslim olmaq istəməyib. Bunun üçün də özünə qarın nahiyəsindən bıçaqla xəsarət yetirib. O dərhal xəstəxanaya çatdırılıb. Hazırda polis nəzarətində müalicə alır. Sağaldıqdan sonra qanunun mühakiməsinə veriləcək. Faktla bağlı başlanan cinayət işi üzrə araşdırmalar isə davam etdirilir. Elə biz də davam eləyək. Astara sakininə bizlə xəsarət yetirilib. Rayonun Maşxan kənd sakini 36 yaşlı Təvəkkül Hüseynov sol böyrək nahiyəsinin bizlə deşilmiş yarası ilə Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb. Zərər çəkən müayinə edilib, ona tibbi yardım göstərilib və biz daxilə nüfuz etmədiyindən ambulator müalicəyə buraxılıb. Hüseynovun sözlərinə görə ona Mahir adlı tanışı xəsarət yetirib. Fakt araşdırılır. Zərdabda isə minik avtomobilinin traktorla toquşması sürücünün ölümü ilə nəticələnib. Ucarda yaşlı qadını maşın vuraraq həyatından eləyib. Çox təəssüf ki, başqa rayonlarda da yol qəzaları qeydə alınıb. İndi bütün təfərrüatları izləyə biləcəksiniz. Bakı-Qazax avtomobil yolunun 250-ci kilometrliyində Ucar rayon ərazisində ağır qəza qeydə alınıb. Bakı şəhər istiqamətində hərəkətdə olan Gədəbəy sakini Elman Məmmədovun idarə etdiyi VAZ-2106 markalı avtomobil hərəkət zolağından çıxaraq yol kənarındakı magistrala nəzarət kamerasının dirəyinə çırpılıb. Sürücü və sərnişini Solmaz Məmmədova aldıqları bədən xəsarətləri nəticəsində dünyasını dəyişiblər. Zərbənin təsirindən avtomobil və təhlükəsizlik kamerası yararsız hala düşüb. Ehtimala görə qəzaya sürücünün idarə etməni itirməsi səbəb olub. Ucar rayonunda baş verən daha bir yol nəqliyyat hadisəsi isə piyadanın həyatına son qoyub. Hadisə gecə saatlarında rayon mərkəzində qeydə alınıb. Ucar rayon sakini Rəşad Hüseynovun idarə etdiyi minik maşını Heydər Əliyev prospektində yolu keçmək istəyən rayon sakini 64 yaşlı Xuraman İsmayılovanı vurub. Qəzadan sonra sürücü yaralını dərhal Ucar mərkəzi rayon xəstəxanasına çatdırıb. Lakin həkimlərin səyinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Marketdən çıxıb. Elə çıxan momentdə də maşın vurub. Həmən maşını da vuran da aparıb xəstəxanaya. Zərdabda da ölümlə nəticələnən qəza baş verib. Hadisə Zərdab-Mollakənd Kürdəmir yolunun 4-cü kilometrliyində rayonun Dəkkioba kənd ərazisində qeydə alınıb. Rayon sakini 61 yaşlı Rövşən Həsənov idarə etdiyi traktorla Kürdəmir istiqamətində hərəkətdə olarkən qarşı tərəfdən gələn Kəlbəcər rayon sakini 54 yaşlı Əjdər Əhmədovun idarə etdiyi minik maşını ilə toquşub. Qəza nəticəsində Vazın sürücüsü hadisə yerində dünyasını dəyişib. Minik maşınında sıxılmış vəziyyətdə qalan meyiti çıxarmaq üçün dərhal əraziyə Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri cəlb olunub. Qazıya səbəb kimi ilkin olaraq minik avtomobilinin yüksək sürətlə idarə edilməsi göstərilir. Traktor öz yolunda, maşın ancaq əks istiqamətdə gəlib girib traktorun altına. Daha bir qəza gecə saatlarında Şəkidə baş verib. Kiş kənd ərazisində Bakı şəhər sakini 25 yaşlı Fuad Cəfərzadə VAZ-2106 markalı avtomobillə hərəkətdə olarkən qəflətən idarə etməni itirib. Maşın yolun solundakı səkiyə çırpılıb. Nəticədə sürücü və sərnişin Balakən rayonun Hərifə kənd sakini 20 yaşlı Gönçə Malanova müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralılar Şərqi Mərkəzi rayon xəstəxanasına çatdırılıblar. Xəstəxanadan verilən məlumata görə Fuad Cəfərzadəyə sol baldırın qapalı travması, Gönçə Malanovaya isə sol topuq nahiyəsinin qapalı travması diaqnozu qoyulub.
Gecə saatlarında Şamaxı şəhəri Nəriman Nərmanov prospektində Niva markalı minik avtomobili ilə VAZ-2107 toqquşub. Zərbənin təsirindən Niva aşaraq yolu bağlayıb. Nəqliyyatın hərəkətində sıxlıq yaranıb. Qəza zamanı VAZ-2107 markalı avtomobilin sürücüsü Şamaxı rayon Nağaraxana kənd sakini 24 yaşlı Xərgüllə Həsənov ağır bədən xəsarətləri alıb. Yaralı təcili tibbi yardım avtomobili ilə Şamaxı mərkəzi rayon xəstəxanasına çatdırılıb. Faktlarla bağlı araşdırma aparılır. Gömrükçülər xeyli miqdarda dərman preparatlarının ölkəyə qanunsuz yola gətirilməsinə cəhdin qarşısını alıblar. İstanbul-Bakı aviareysi ilə gələn Azərbaycan vətəndaşı Əjdər Kərimov gömrük nəzarətini yaşıl dəhlizlə keçərkən saxlanılıb və çantalarının rentgen aparatında yoxlanılması üçün qırmızı dəhlizə yönləndirilib. Çantalarda dərman preparatlarının olduğu müəyyən edilib. Əjdər Kərimov İstanbuldan tanışı Samir Bağırlı ilə birlikdə gəldiyini, malların da ona məxsus olduğunu deyib. Gömrük zonasını tərk edən Bağırlının olduğu yer müəyyən edilib və o bagajının təkrar yoxlanılması üçün geriyə qaytarılıb. Ona məxsus 2 ədəd əl çantasında və 4 ədəd bagajda əvvəlcədən gömrük nəzarətinə təqdim edilməyən yazılı və ya elektron formada bəyan edilməmiş 137 adda dərman preparatı, qıda əlavəsi, tibbi ləvazimatlar, 35 ədəd eynək aşkar olunub, faktla bağlı araşdırmalara başlanılıb. Respublikanın daxili işlər orqanları tərəfindən ötən gün ərzində 111 cinayət faktı qeydə alınıb, onların da 19-u istizlərlə açılıb. Əvvəlki dövrlərdən bağlı qalan 17 cinayətin açılması təmin olunub. Axtarışda olduğuna görə ümumilikdə 37 nəfər, o cümlədən mülki hüquqi öhdəliklərin icrasından yayındığına görə 1 nəfər, borçlu şəxs qismində axtarışda olan 21 nəfər saxlanılaraq aidiyyat üzrə təhvil verilib. Respublikanın avtomobil yollarında 3 yol qəzası baş verib, nəticədə 4 nəfər ölüb. Daxili işlər orqanları əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotiklərlə əlaqəli 7 fakt müəyyən edilib, cinayət törətməkdə şübhəli bilinən 34 nəfər saxlanılıb. Belə yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.